Ki, son dəqiqə verilən məlumata görə Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığı ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli məqsədi ilə Başnazirin müavini Şahin Mustafayevin rəhbərliyi altında işçi qrupu yaradılıb. Və bu barədə Azərbaycan Prezident Administrasiyası məlumat yayıb, işçi qrupu Azərbaycanın işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirilmiş qərargahın çərçivəsində fəaliyyət göstərir. İşçi qrupun tərkibinə iqtisadiyyat, əmək fəalinin sosial müdafiəsi, kənd təsərrüfatı, daxili işlər, səhiyyə, Elm və Təhsil Nazirlikləri, Azər Enerji Açıq Səhmdar Cəmiyyəti, Azər İşıq Açıq Səhmdar Cəmiyyəti, Azər Qaz İstehsalat Birliyi, Avtomobil Yolları Dövlət Agentliyi və digər aidiyyatı qurumlar daxildir.